Şəkidə sərt karantin rejimində məclis təşkil edənlər cərimələnib. Şəki şəhər rayon polis şöbəsinə rayonun aşağı Layski kənd sakini Mehman Yusifovun xüsusi karantin rejimini pozaraq məclis təşkil etməsi barədə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata əsasən polis əməkdaşları dərhal həmin ünvana gediblər. Ev sahibi Mehman Yusifovun 20-dən artıq şəxsi bir yerə toplayaraq məclis təşkil etdiyi və karantin rejimi qaydalarını pozduğu aşkarlanıb. Polis əməkdaşları tərəfindən məclisin keçirilməsinin və insanların bir yerə toplaşmasının qarşısı alınıb. Həmçinin onlara karantin rejiminin qaydaları və tələbləri bir daha izah olunub. Məclisi təşkil edən 5 nəfər barəsində isə protokol tərtib edilərək hər biri 200 manat məbləğində cərimələnib.